Hər vaxtınız xeyir. Teğdirmirzanın təqdimatında diqqət mərkəzindəsiniz və bugünkü qonağımız politoloq Rəşid Musabəyovla Dövlət sərhədi Azərbaycan-Ermənistan dövlət sərhətində son həftələrdə baş verən gərginliyi müzakirə edəcək. Xoş gəlmisiniz Rəşid. Xoş gününüz olsun. Rəşid bəy, doğrun da keçən ilin e, müharibədəki zəfərdən sonra əldə olunan 10 Noyabr tarixli razılaşmalardan sonra gərginlik sərhətdə də Azad olunan ərazilərdə də vaxtaşırı müşahidə olunur. Biz dəfələrlə sizinlə bunu həm bu studiyada, həm digər verilişlərdə də müzakirə etmişik. Amma hal-hazırda dövlət sərhəddində müxtəlif istiqamətlərdə biz bunu həm Kəlbəcərdə, Qubadlıda, Göygöl istiqamətində, Naxçıvanda dövlət sərhəddində müşahidə edirik. Sanki bir eskalasiya prosesi baş verir. Nələr baş verir və nəyə görə baş verir? E, Düşünürəm ki, kamildir burada. Əvallah, elə bilki e, ermənilər o müharibənin şokundan onun orada onlar üçün demək olar ki, biabrçi uduzmağından yavaş-yavaş ayılmağa başlayırlar. Kimcəamil ondan elə deyək indi ıı, Ermənistanda xaos idi. Və o seçkilər elə bil ki, müəyyən mənada o krizisi tam aradan götürməsə belə, ancaq hər halda hakim bir legitim bir hakimiyyət formalaşmaq üçün ə də imkanları var. Və bu bunları elə bil ki, yavaş-yavaş diniltməyə başlayıb. Üstəlik elə indi ə Avropa birliyin, Ermənistanın o koronavirusa görə iqtisadiyyatının yaman günə düşməyinə görə və o vəziyyətdən çıxmaq üçün kifayət qədər Ermənistan üçün çox böyük məbləğdə, yəni 4 ilə 1 milyard 600 milyon avro ə investisiya yardımı, elə bilki ayırması. Bunları e, bir az ayıldıp edə bilik. Amma təkrarlayaram, məqsəd də aydındır. Bunlar deyirlər ki, bəli biz böhrandan çıxmışıq. Bunların məqsədi bundan ibarətdir ki, təzədən hansı bir şəkildə Qara Qabağdan bağlı Azərbaycanı danışıqlara çəkmək. Bunun üçün anlayırlar ki, təalım Rusiyaya bunlara deyib ki, yox. İndiki mərhələdə ümumiyyətlə bu məsələni müzakirə etmək dəyməz. Rusiyanın mövqeyi açıq. Ondan ibarətdir ki, yəni burada etimat doğru bərpa olunmalıdır, əsas insanların problem, konkret problemləri öz həllini tapmalıdır. Nəqliyyat, sərhəd. Bundan uzağa getmək vaxtı deyil. İndi bunlar istəyirlər hansı bir şəkildə təzədən oyuna minsk qrupu və orada hər bir ki Kənarda ofsaytdə qalan Fransa və ABŞ. Düşünmürəm ki, bunların ikisinin də, yəni ABŞ-ın da Fransada yanaşması eynidir. ABŞ bu qrupda daha çox ona görə qalıb ki, yəni bu qrup qalıbsa, ABŞ deyir, mən də onda həllilik varam ki, meydan Fransa ilə Rusiyaya qalmasın. Hı -hı. Ancaq əminəm ki, yəni bu məsələdə tutalım, Rusiya Kənarda qaldığı halda və görsə ki bu minus qrup onsuz da işləmir. Abş çıxdı böyük jamtəşanlıq bu qrupunu fəaliyyət göstərmək üçün göstərsə dəil. Onu daha praqmatik məsələlər maraqlandırır və onlar daha çox Türkiyə ilə və Azərbaycanla bağlıdır. Rəşid bəy biz bu minus qrupu ümumiyyətlə bu üçüncü tərəfdashlar iştirakçılar məsələyə gələcək. Mən burda qeydim bu seçki məsələsində çox maraqlı bir təzad var uşaqlarızdan aydın oldu və ümumiyyətlə ekspertlərin bölüşdüyü bir fikirdir ki, bu daha çox məsələ Ermənistan daxili siyasi proseslər, ermənilərin cəmiyyətin keçirdiyi bu kollektiv travma və sair şuur problemləri ilə bağlıdır. Kəzad nədir? Bir tərəfdən Nikol Paşinyanın hakimiyyətdə qalması sanki ermənilərin baş verən məğlubiyyətə bərait deməsdim, lakin bunu qəbul etmələri, Nikol Paşinyana təkrar legitimlik vermələri Müharibə istəmirik kimi qiymətləndirilərlər bir çoxlar tərəfindən çünki yəni faktiki olaraq Nikol Paşinyanın əsas verənlər ıı, bu bunu bölüşürlər. Amma digər tərəfdən bu aktivizasiya məhs seçkilərdən sonra baş verdi və paralel olaraq çox maraqlı bir şey baş verdi. Bilirsiniz, Ermənistan Silahlı Qüvələrinin şimal istiqamətindəki 3-cü ordu korpusunda general Yurukaçat Durumunov vəzifədən çıxarıldı. Elidir. Sanki o çıxarılandan sonra gərginlik baş verməməli idi, amma əksinə ıı, eskalasiya baş verdi. Seçkilərdən öncə və seçkilərdən sonrakı Ermənistan nə ilə fərqlənir ki, bu eskalasiya məsəninə təsadüf etdi? Yox, seçkilər məndə onu dediyim, yəni bunlar hələ bilki biraz diriliblər də Dirilmək. ki, bulara bəli, budur və Paşanyan da hələ bilki özün ürəkli aparmağa başlayıb, budur. Ancaq təkrarlayıram, e, mən deməzdim ki, bunlar e, hansı bir revanş, e, belə deyək imkanları nəzərdən keçirməyə bax o da esas. yoxdur. Ne? Yox, bu yəni biz o qədər də belə deyək güclüsüz və qapaqaltı deyilik. Bunun nümayişidir ki, Hı -hı biz müqavimət göstərmək imkanında yox. Bunu nümayiş etmək istəyir. İndi yaddan çıxmayıb təpiyilib bizim e, hərbiçilər onları çıxardırdı alçaldılmış şəkildə. Video çarxları. Bəli, onlar hamısı mövcuddur. Və düşünmürəm ki, indi onların bir çox hələ ortalıqda istəkləri var. Hələ bunların sözlərinə görə bir 400-500 e, bunların meyitləri hələ səpələnib və bizim icazəmiz olmadan onları gedib şey, axtarıb e, e, qaytara bilməyəcəklər. Yəni əssirləri də hələ mövcuddur. Bunların çox da təkrarlayıram, baş qaldırmaq imkanı yoxdur. Sadəcə olaraq nümayiş edirlər ki, biz hələ varıq, bizim hələ müqavimət imkanımız mövcuddur. Ümumiyyətlə məsələ hələ tam həll olunmayıb. Ona görə də gəlin biz istəyən məsələləri də müzakirə edək ya da bizim istədiyimiz tərzdə. Xeyr. Və yəni Azərbaycan konkret nümayiş edir ki, eee məğlub tərəf Ermənistandır və onların gəlib gündəlliyi diktə etmək nə ixtiyarı, nə imkanı var. Rəsimbəy, burada əlavə bir mövzu da var. O, noyabr tarixli razılaşmaların bəndlərinin yerinə yetirilməməsi. Elə bir təsirat yaranır ki, artıq dediyiniz o dövlət səviyyəsində və cəmiyyət səviyyəsində o müqavimət hansı ki Ermənistan göstərməyə çalışır bu hansı vasitələrlə baş verir? Həmin o razılaşmaların bəndlərinin yerinə yetirilməsinə maneçilik törətməklə. Yəni tutalım ki, müəyyən bu bəndlər yerinə yetirildi. O zaman bu müqavimət Ermənistan tərəfindən bitəcəkmi? Yəni mən gətirirəm tədricən mövzunu bu üçüncü tərəflərə və hal-hazırda sual ondan ibarətdir. Bu Ermənistanın halbu ki, ordakı bəndlərin bir çoxu strateji perspektivdə Ermənistanın ə, yəni olaraq sərflədir o. İki növbədə iqtisadiyyatın dirçəlməsi baxımından. Amma eyni zamanda təziq altında. Yaxın bir zamanda bu bəndlər yerinə yetirlsə, dəhlizlər açılsa, sərhəd yanı məsəl üçün bu iqtisadi, infrastruktur əlaqələr bərpa olunması istiqamətində daha real addımlar atılsa, ə, bu müqavimət davam edəcəkmi Nikol Paşinyanın hakimiyyəti və ümumiyyətlə Ermənistan cəmiyyəti tərəfindən? Mən yəni deyirəm, bunlar istəyirlər danışıq olsun. Sadəcə olaraq indi alın nəqliyyat məsələləri. İndi Məğribdən bunlar yol açmaq istəmlər. Bunların bir tərəfdən deyirlər ki, Qazax-İcivan yolu açılsa, onda elə bil ki, həm Naxtivan'a da getmək mümkündür, həm e, Türkiyəyə də, həm İran'a da, ancaq Məğribdən bu bunlar yolu açmaq istəmlər. Ancaq Qazaxdan yolu açmaq onda gərək 7 Qazax kəndindən əl çeksinlər. O da bir bənddir hansı ki. Da, o da bunu da etmək istəmlər. Bunların indi sözü odur ki, hətta yol indi də istifadə etmək olardı. Gürcüstan vasitəsilə, yəni Ermənistana hər şey gəlsin Gürcüstandan keçərək, oradan da Lapistir Sunaqçivanına da keçsin, İran'a keçsin. Bunlar əslində istəyirlər, təkrarladım. Bu məsələdə də öz gündəliyini gətirməyə. Azərbaycan deyir, "Yox. Yol açılacaq Zəngəzur dəhlizindən." Və bunlar bu dəhliz sözündən hürgüllər. Bundan yaxıların kənara çəkmək istəyirlər. Burada dəhliznə, yəni yolun açılması, dəhliz fərqi ondan ibarətdir ki, dəhlizin xüsusi statusu var. Bəli. O status ondan ibarətdir ki, orada xüsusi təhlükəsizlik tədbirləri həyata keçirilir və necəki indiki məqamda gömrük və e, sərhəd rejimindən istifadə olunmadan Laçından keçərək Ermənlilər istifadə edirlər. Azərbaycanlılar istəyirsiniz Naxçıvandan Azərbaycanın qərb hissəsinə, istəyirsiniz qərb hissəsindən şərq hissəsindən Naxçıvana onlar da heç bir sərhəd və kömürlük prosedurdan keçmədən sərbəst də dövrəyə etməlidə. Budur da, yəni koridor sözündən nə iş ürkülürlər? Burada ekstriteritoriallıqdan söhbət getmir ki, bu əraziyə, bu yol keçən hissəyə Azərbaycan nəzarət edir. Ona görə ki, o sadəcə görə onu Rusiyanın sərhəd qoşunları həyətə keçirməlidir. Ancaq dəhliz sözü bunları hürküdür. Ancaq Azərbaycanın da konkret, e, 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 yəni tələbi var ki, Dəhliz olmayacaqsa, laçın da dəhliz olmayacaq. Bəlim. O da bir yol olacaq. Orda Azərbaycan sərhədçiləri də, kömrükçüləri də duracaq Bəlim. və onlar, yəni Rusiya sülh məramlıları təkcə təhlükəsizlik, keçidin təhlükəsizliyinin təmin ediləcəyidir. Ancaq kimin gəlib, kimin getməyin və hansı şəkildə gəlib-getməyin Azərbaycan müəyyənləşdirəcək. Bu qüsurlar özləri üçün götür-göyləsinlər. Bunlara nə sərfərlidir. Rəşid bəy, burada siz deyirsiniz ki, bu dəhliiz məsələsi Erməni tərəfini ürkütür. Amma gəlin qeyd edək bu bir neçə bundan əvvəlki hadisələrə. Siz bilirsiniz ki, diplomatik korpusun işğaldan azad olunan Şuşa-mza təntənəli idi. Oradan ürək açan bir səfəri oldu, çox vacib bir səfər idi, böyük tədbir idi. Biz gördük ki, heç də bütün xarici tərəfdaşlarımız eyni münasibət bəsləmirdi və ora getməyənlər də oldu. Minsk qrupunun üzv ölkələri nəzərdə tuturam. Bu Dəhliz məsələsi bir tək Ermənistanımı ürdürür? Sual bundan ibarət. Düşünmürəm əslində buna. E, e, yəni bu dəhliz nə Fransa Metropolitanının heç bir aidiyyəti yoxdur. O gəlir burada quyruq buruluyurlar. Yəni nə bunların hansı bir tarixi, nə hərbi, nə iqtisadi, hansı bir nə gücü gəlib burada saqqal bulamaq üçün əsasları yoxdur. Oürkəmə Fransa'nı yendirdim. O lazımsa ayrıca bir müzakirə edə bilər. O kənarda, yəni təkrarlayaram. Mız qoyurlar, ancaq təkrarladım. Onların burada heç bir nə nufusu, nə imkanı var. Abış, abış düşünmürəm ki, onun maraqlarına bu zidd təxmin olaraq onun maraqlarına cavab verir ki, bu dəhliz olduğu halda, yəni indi Avğandıstandan çıxırlar. İndi bilmək olmaz, bu gün çıxırsansa sabah gəlmək lazım olacaq. Bu yeganə xəttdir ki, onlar üçün Yəni Türkiyədən düz mərkəzi Asiya üçün çıxış həyata hə keçirmə imkanı verici. Düşünmürəm ki, bu abşın maraqlarına zidd olsun. Və e, Rusiyan da maraqlarına cavab verir, ona görə ki, bu yol açıldığı halda, yəni həm İrana, daha Ermənistan öz yerində. Və yəni Rusiyanın əslində bu gün hərbi bazası Ermənistanda demək olar ki, havada asılıb. Bəli və o onunla əlaqə əmələ gəlir. O bir tərəfdən isə Bəleyçix Həmirana, həm Türkiyə. İndi Rusiya Türkiyədə 5 nüvə elektrik stansiyası üçün bloklar tikəcək. Böyük bir layihəsidir. 20 milyard ə, vəsait orada investisiya olacaq. Üftün o ciğazları ora necə aparacaq? Nəqliyyat olmalıdır, nəqliyyat olmalıdır. Nəqliyyat olmalıdır. Yəni bu baxımdan da, yəni ə, Hər bir halda bu nəqliyyatın açılması, yəni nəzərə alınsa ki, Rusiyanın e, Gürcistanla e, pis münasibətləri onun istədiyi şəkildə sərbəst o nəqliyyat xəttindən istifadə etməyə ki, Bakı-Tiflis-Karslan e, çətindiklər yaradırlaşdırır. Bu vacibdir. Yəni bunlar hər hansı mənim düşüncəmə görə müsbət bir amildir və nəzərə alınsa ki, indi e, Ermənistanın dəmir yolları Rusiyanın nəzarətindədir. Onlar idarə edirlər. Nəzər, yəni Gürcistanla yol bağlıdır Rusiyaya və bunun idarə etməyindən fayda götürmək Rusiya üçün tamamilə mümkün deyil. Yəni orada o investisiyalar demək olar ki, Batı bunu ki, Ermənistanın daxilində o e, dövrəyə çox cüzzidir. Ancaq yol açıldığı halda və ondan istifadə etmə imkanı təbiəti Rusiyanın dəmir yollarına da hazırlar ki, Ermənistan dəmir yolunu idarə edir. Onlar üçün də faydalıdır. Yəni ona görə düşünmürəm ki, ee Rusiya bu məsələdə maraqlı olmasın. O ki, qaldı indi Şuşa getmədilər, e, birgə getmədilər. Ancaq mən əminəm ki, hansısa bir düşünürəm ki, fərdi şəkildə həmin o amerikanlar üçün Şuşaya səfər təşkil olundu halda gedəcəklər və baxacaqlar. Və onu ür ki, bunlar heç bir e, qanunları bununla pozmurlar. Yəni bunu düşünürəm ki, indi Fransa etmir, istəyir etsin, istəyir etməsin, təkrarlayiram. Biz ümumiyyətlə Fransa-nı, eee, Kanada qoya bilər. Sizinlə tam razıyam. Tamamilə. Yəni Fransa Azərbaycan-a elə bir şey, yəni bu əlaqədə vermək iqtidarında deyil ki, onu İtaliyaya verməsin, onu Britaniyaya verməsin, onu İspaniyaya verməsin. Ona görə təkrarlayiram, onun indi xoşuna gəlir, xoşuna gəlmir, o elə də əhəmiyyətli deyil. Burada dördün təzadlı vəziyyət yaranırsız. Digər Avropa İttifaqındakı tərəfdaşlarımızın adını çəkcəm. Mən də bir hərbi ekspert kimi bir misallar gətirəm. İspaniyadan bu yaxınlarda Azərbaycan tərəfi ən müasir Lanza brendli radar sistemləri aldı. İtaliyadan təlim döyüş, yəni sırf təlimdir. Təlim döyüş təyyarələri Çexiyadan artilleriya sistemləri və sar bunlar həmçəvropa ittifaqının üzvləridir. Ona görə bir az burada təzad yaranır. Rusiyanın mən bu günlərdə video çərxa baxdım, Kremldə gedən bu video müşavirə və çox müsbət bir təsir bağışladı. Çünki Rusiyalı prezident Vladimir Putin orada 2 dəfə səfər etmərsə geri döndü bu mövzuyə ki, 10 noyabr tarixli razılaşmaların bəndləri yerinə yetirilmir. Burada təbii ki, dolayısı ilə ittiham kimə ünvanlanırdı. Orda aydın idi ki, Ermənistan tərəfə. O zaman Nikol Paşinyanın Vladimir Putinla son görüşünü ıı, xatırlayıram və bu görüşdən sonra eskalasiyanın baş verməsi, ola bilsin ki, o görüşün içindəki hansısa razılaşıb bilmədikləri ıı, məqamlarla bağlıdır. Çünki Nikol Paşinyan da ıı, Ermənistanda çox müzakirə olundu bu səfər. Yəni Ya yəni, Putin də çox da belə deyəy Azərbaycan mövqeyinə yaxınlar. O deyəndə ki, icra olunmur. Ola bilsin ki, Ermənlərində daim istədiyi ki, bu əsrlər, hərbə əsrlərdən məsələ həllini tapmıb. O da içində gəlir. Bəli. Ancaq düşünürəm ki, Putin Paşinyan görüşü təbi bu Qara Qabağ məsələsi ilə də bağlı ciddi müzakirə götür qoyulub. Amma daha çox Paşinyanın yaxın zamanlarda vəni kim müdafiə naziri olacaq, kim təhlükəsizlik e, məsələlərə məsələlər baxacaq, kim müdafiə naziri olacaq. Bu məsələlər maraqlandırırdı daha çox e, Putini. Fərz edirəm ki, paşın yanının ətrafından sızılan məlumatlar heç də e, belə deyək, Moskva üçün ümid açan deyil və baxın indi xarici işlər naziri təyin olunur ən Rusiya üçün qəbul olunmaz bir şəxs. Bəli, bəli. Yəni Təhlukat Şurasının katibi. İndi 1-ci mavin qoyublar. Buna görə ki, Həlləli kabinet təsdiq olunmayıb. 1-ci mavin kimi gedirlər. Argishtik hər halda gətirdilər bu istintaq komitəsində. Bəli, bu, onu, yəni bu əslində onu göstərir ki, Paşinyan e, bu seçgidən sonra elə ürəkli özün aparır ki, fərz edirəm ki, Həlləli yaxın zamanda bəlkədə Rusiyadan yenidən bir şapalaqlar almaq üçün yetişəcək. Maraqlıdır. Maraqlıdır həqiqətən. Bəlkə istisna etmirəm ki, təbi bu addımlar Rusiyanın xoşuna gəlməyəcək, ancaq mən istisna etmirəm ki, təlim xarici işlər naziri daha çox qərb kartına oynayacaq. Ordakı o əlaqələri çalışacaq, canlandırmağa. Ancaq təlim Qarabağla bağlı, sülh məramlarla bağlı, öyüş tərəfli o sazishlə bağlı, daha çox o baş nazirin müavini ki, indi orada Grigoryan familiyasında da o var. Eh Ger Grigaryan deyəsən. Na, hə, Mikyergaryan. O məşq olacaq. Yəni bu ayracağı yəni. Bu hissələr hansılarla Rusiya məşq olacaq? Orda daha çox Rus üçün. Yaxşı futbol, bəli, o tərəf üçün o birisi. Ancaq təkrar edirəm, Dilitant başlayanda hansı bir böyük oyuna özün belə böyük oyunçu kimi hiss edilməyə və oyun oynamaq istəyəndə adətən onu çün pis qutarır. Rəsmin bəs siz illərin təcrübəsi var sizdə eyni zamanda Rusiyalı ekspertlərindən Rusiyanın siyasi elitasının nümayəndələrilə əlaqədəsiz müzakirələr aparırsınız. Hal-hazırda biz deyirik ki, Cənubi Qafqazın geosiyasi konteksti tam şəkildə daha dəyişdi son müharibədən sonra. Yeni formatlar meydana gəlir. Məsəl üçün 6lar, 3bucaqlar üç və s. Yəni bunlar müzakirə olunur, bəziləri artıq funksionaldadır. Sual ondan ibarətdir ki, Rusiya Cənubi Qafqazdakı rolunu, təsirini Türkiyə ilə Azərbaycanla bu üçbucağı nəzərə alaraq hələ də maraqlıdır mı Minsk qrupunun bir alət, bir institut olaraq saxlanmasına ya yox? Yəni müasir dünyada yaranan formatları lap olunması müşahidə olunur, maraqlıdır. Yarandı lap istifadə olunmasa belə hə? qalırlar. Mm -hmm. Yəni baxın, tam yaxın şərqlə bağlı bir Madrid formatı var idi ki, orada Abış, Rusiya, sonra BMT-nin baş katibi, Avropa Birliyi nümayəndəsi, hər biri ki, Fələstin məsələsi ilə məşğul olmalı mm -hmm. idilər. Lap bir dəfə Tony Blairi Blairi ora və xüsusi bir nümayəndə kimi də təyin etmişlər. O eşidir son səsi çıxır? Yox. Yox, amma Onu qalıb. Onu ləğv eləyiblər? Yox, qalır. Lazım yox, olar. Bəli, bəlkə. Təkrarladım. Yəni bu baxımdan e, bir ölü format kimi qala bilər. Ancaq Rusiya nə üçün maraqlıdır ki, hələlik görürsüz ki, bunlar görüşülürlər və Rusiya daima o birgə hansı bəyanatlara qoşulur. Hı -hı. Fərz edirəm ki, müəyyən mənada Minsk qrupu bir Azərbaycana təziq mexanizmi kimi Russiya onun saxlanmasında maraqlıdır. Digər tərəflər kimi. Bəli ki, Azərbaycan Rusiyanın belə deyək, vasitəçiliyindən imtina etməsin. Onun xidmətlərini düzgün qiymətləndirmək üçün bu Minsk qrupu bir təziq vasitə kimi əxtiyadda qalsın. Ona görə baxın, bir tərəfdən elə bil ki, o qrupu elə də yaxın işlərə buraxmırlar. Heç o Minsk qrupun 200 visi Amerika və Fransa nümayəndələri bura gələndə Rusiya nümayəndəsi heç olaraq qoşulmamışdı. İ, burdakı səfir iştirak edirdi Dala. o görüşdə. Dala. Yəni bu var, ancaq təkrarlayıram. E, necəki Təbiiyyətdə, həyatda hansı bir ələt istifadə olunmursa, paslanır, yaddan çıxır. Fərz edirəm ki, Minsk qrupunun da ağqbəti belə olacaq. Çox sonra Rəsəm bəy geri gəlmişkən bu ə, formatlar haqqında səs dedikdə, qoşulmayanlar hərəkəti, o da bir format idi ki, uzun müddətlə passiv idi, amma Azərbaycan xarici siyasəti onu kifayət qədər dia bilər ki, diriqtor təşkil olsun. Son dövrdə Oradan da maraqlı mövzudur, amma ə, bugünkü mövzumuza aidd deyil. Çox sağ olun Rəsim bəy. Sizinlə saatlarla danışmaq olar bu həftə. Ümid edirik ki, bu eskalasiya davam etdirəcək və razılaşmanın bəndləri həyata keçiriləcək. Ə, mən 10 noyabr 2020-ci il tarixli razılaşmanı nəzərdə tuturam. Bugünkü verilişimizdə biz ə, studiyamızın qonağı, politoloq Rəsim Məscəbəyovla Dövlət sərhəddə Azərbaycan-Ermənistan dövlət sərhəddində son günlərdən müşahidə olunan gərginlik haqqında danışdıq. Sizinlə Heydər Mirzəy idi. Diqqət mərkəzinə baxırdınız. Sağ olun. Gələn görüşlərdə.